Bayraq bir millətin azadlıq əlamətidir. Bayraq millətlərin şərəf rəmzidir. Göy, qırmızı, yaşıl. Üç rəng 10 milyonun alın yazısı, ay ulduz tarixin şahididir. Bayraq bugünün qələbə carçısıdır. Bayrağın sancıldığı hər nöqtə işğalın sonu, zəncirlərin qırılması, mücadilə, mübarizə, qələbə deməkdir. O bayrağa görə minlərlə can qurban oldu. Sinəsi hərbə meydan oldu igidlərimizin. Məhz o igidlərin sayəsində bugün ümidlərimiz göy, arzularımız qırmızı, dualarımız yaşıldı. Amma təəssüflər olsun ki, bugün göy çayda 10 gündən çoxdur ki, Azərbaycan bayrağını endirib dirəyini boş saxlayıblar. Görəsən, niyə? Külək var deyib özlərinə yaxşı bəhanə tapan şəxslər. Bakı da küləklər şəhəridir. Amma bayrağımız hər yerdə dalğalanır. Külək bir zərər verərsə bayrağa dəyişdirmək borcumuzdur. Amma qalib ölkədə heç bir səbəb olmadan bayraq endirməyin mənasını anlatsalar, biz də rahatlı olarıq vətəndaşlarda. Göyçə icra hakimiyyətinin mövqeyini gözləyirik. Göyçayda sentyabrın axırları külək oldu, bayraq çırıldı və bayrağı çıxardıblar. Artıq vətən müharibəsinin 18-ci gündür, hələ də bayraq dalğalanmır. Məmməd Əmin Rəsulzadə Azərbaycan qurucusu demişdir ki, bir kərə qalxan bayraq bir daha enməz. Artıq 10 gündən çox olar ki, bayraq dalğalanmır. Şəhid ailələri bayraqdan, şəhid şəkillərindən təsəlli tapır. Lakin artıq ikinci dəfədir ki, mən çəkiliş edirəm, bayraq dalğalanmır gördüyünüz kimi. Vətən müharibəsində Göyçay rayonu 46 şəhid vermişdi.